Bugün elə bir gündür ki, quşlar da sevinir, təbiət də sevinir. Çünki bugün 40 yaşlı biyoloji müəllimi ilə 18 yaşlı tərbənövşə evlənir. Bugün inqilab günüdür, bugün calaq günüdür. Bugün uzun illərdir öz yuvasına həsrət qalmış arı öz yuvasına gələcək. Məşhur Hind alimi demişdi ki, məşəl do nehi, yəni yandırın. Bəh-bəh, eşq olsun, bəyimizə də baxıram, gəlimizə çox yaraşırlar. Maşallah olsun, TikTokda tanış olublar.